Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, iqtisad elmləri doktoru, professor, İspaniya Kral Akademiyasının akademiki Qorxmaz İmanov 1941-ci ildə doğulub. O, Respublikada iqtisadiyyatın riyazi üsul və modellərlə tədqiq olunması sahəsində məktəb yaradıb. Alimin integrallaşdırılmış balans modelləri və müttəfiq respublikaların struktur-funksional modeli işi 1976 və 1982-ci illərdə keçmiş SSR Elmlər Akademiyasının vacib nəticələr siyasına daxil edilib. Bakı-Supsa neft kəməri və Supsa terminalı işə salınıb. Bakı-Supsa boru xətti Xəzərin Azərbaycan sektorunda hasil edilən neftin Gürcüstandan keçməklə dünya bazarlarına nəqlini həyata keçirir. Uzunluğu 833 kilometrdir.